New York Times'ın fotoğrafı Ivor Prickett 2020-ci ildə Ermənistan Silahlı Qüvvələrinin Bərdədə dinç sakinlərə qarşı etdiyi raket hücumunda lentə aldığı fotoları yayıb. Fotoğraf görüntüləri sosial media hesabında paylaşıb. O, həmin günü dəhşətli hadisə kimi xatırlayaraq bunları yazıb. Yəqin ki, bu mənim həyatımın ən qorxulu anlarından biri idi. Çünki bizim heç bir mühafizəmiz yox idi. Mən dindar deyiləm, amma o gün naməlum bir tanrıya dua etdiyimi dəqiq xatırlayıram. Əslində, bəxtimiz gətirdi ki, komandamız Bərdədəki həmin hücumdan sağ salamat çıxdı. Demək olar ki, kaset bombası hücumunun mərkəzində idik deyə fotoğraf əlavə edib. Xatırladaq ki, Ermənistan Azərbaycanın Bərdə rayonuna 2020-ci il oktyabrın 27-si və 28-sində qadağan olunmuş silahlardan istifadə etməklə raket atəşinə tutub. Nəticədə 25 mülki şəxs həyatını itirib, 80-dən artıq şəxs isə yaralanıb.